2009-un ideal vəziyyətdə təkərlərinə kimi təzə belə bir Honda Accord'unu çıxardırıq sizin üçün satışa 11.900 manata. Təkrar qeyd edirəm, 2009 rəsmi diller servisdən alınmış Honda Accord. Avtomobilimiz tam ideal vəziyyətdədir. Avtomobil sahibinin verdiyi məlumatları sizlə bölüşürük. Udar yoxdur. Mühərriki, sürətlər qutusu, kosmetikası qaydasında 2.4 benzin mühərrik 2009-cu il. Avtomobilimiz 11.900 manata cəmi çıxır satışa. Təkərlərinə kimi təzədir, kosmetika əla vəziyyətdədir. Salon bahalı oturacaq üzlükləri ilə üzlənilib. Gördüyünüz kimi hər hansı bir cırıq sökük zədəsi yoxdur. Arxa oturacaqlarına kimi eyni qaydada tam hazır vəziyyətdə belə bir Honda Accord. Avtomobil sahibinin verdiyi məlumatları sizlə bölüşdük. Mühərrik sürətlər qutusu qaydasında cəmi 11.900 manata avtomobilimiz çıxdı satışa.